Salam dostlar, kanalımıza hoş geldiniz. Ayan Fatimənin ad günündən küslük idi. Qasiyə Fatimə Fətəliyeva və müğənnə Ayan Babakişiyeva küsüb. Xəbər verir ki, onlar arasında incilik Fatimənin ad günündə yaşanıb. Bu haqda rəqqasiyə özü danışıb. O bildirib ki, Ayanın ondan inciməyə haqqı yoxdur. İştirak etdiyi mahnı da oxudu. Eşitdim inciyib, soruşmadım, çünki özüm də incidim. Yaşda ondan böyüyəm. Yaxınlaşdım ki, narahat olma. Mənə bir təhər baxdı. Orada inciməli heç bir şey yox idi. Ən bahalı menyu, dekor, hər şey yüksək səviyyədə idi.